Oğuzda 3 tona yaxın narkotik tərkibli bitki məhv edilib. Oğuz rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə mübarizə və kultivasiya yolu ilə yetişdirilən narkotik tərkibli bitkilərin aşkar edilməsi istiqamətində növbəti əməliyyat tədbiri keçirib. Tədbir zamanı rayonun Bayan kənd ərazisində əkin sahələrinin kənarında ümumi çəkisi 2900 kiloqram olan 8400 ədəd yabanı halda bitən narkotik xassəli çətənək yolları aşkarlanıb. Faktla bağlı Oğuz rayon polis şöbəsində araşdırma aparılır. Əməliyyat tədbirləri Xaşxaş 2018 planına uyğun olaraq həyata keçirilir. Keçirilən bu tədbirlər zamanı demək, rayon ərazisində yaban halda bitmiş ayrı-ayrılıqda çəkiləri 300-350 qram olan narkotik xassəli bitkilər yığılaraq yandırma yolu ilə məhv edilmişdir.